Dünyada bina cahü cəlal eyləmək olmaz. Qəmxanə olan mülkidə hal eyləmək olmaz. Nadan ilə əyləşmə gedib aqili axtar, bu cəhl ilə bir kəsbi kəmal eyləmək olmaz. Dünyada durub çox demə cənnət də mənimdir. Həqdən bu təmənnanı sual eyləmək olmaz. Sal yada bəqa mülkünü cəm eylə tədarük, səyyadi əcəl gəlsə məcal eyləmək olmaz. Bidar olsan dəhridə qəflət yuxusundan, ondan sonra dünyanı xəyal eyləmək olmaz. Seyyid, hərəmi həşridə xaliq əməl istər, məhşərdə durub cəngü cidal eyləmək olmaz.''